المرسلين أبي القاسم محمد المصطفى İbadəti taətə qəbul üçün, müşkillərin həlli üçün, xəstələrin şəfa tapması üçün Peyğəmbər və Həbibinə salavat edir. Allahumma səllə ələ Muhammed, Ali Muhammed. Mövzumuz Quran təfsiridir. İki ayə oxuyun, sonra mövzunun nədən getdiyini ayələrdən hələ başa düşüləcək ki, mövzu nədir? Deməli, Allah Teala Quran-ı Kərimdə 3 ayədə belə bir mövzu açır. Deməli, birinci ayəmiz Əl-Bəqərə surəsi 136, sonra Əl-Bəqərə 285-də, bir də Ali İmran 84-cü ayədir. Mövzumuza aid olan hissə üçündə də eynidir. Diqqətli olun, bu ağır sualın ağır cavabıdır. Yəni, kimin işi varsa və ya tələsirsə, indi də mürəxxəs ola bilər. Oxuyuram ayəni. Bismillahirrahmanirrahim. La nüfərriqu beynə əhədin minhum və nəhnu ləhum müslümun. Ayənin zahiri belədir. Biz peyğəmbərlər arasında fərq qoymuruq. Yəni, Nuhun İsa'dan fərqi yoxdur, İsa'nın Musa'dan fərqi yoxdur, İsmail'in İsa'dan fərqi yoxdur. La nüfərqu beynə əhədin minhum, minəl rusul vəl ənbiya. Ənbiya və mürsəlinin arasında biz nədir? Fərq qoymuruq. Həmin bu məzmunda 285-ci ayədə də təkrar olunur. Oradan da bir kəlmə oxuyaq. Deməli, mövzumuza aid olan hissə. La nüfərriqu beynə əhədin min rusulihi. Allah rəsulları arasında heç birinin, əhədin. Yəni, birə deyək ki, Əyyub əleyhissalamın, nəuzu billah, ancaq işi özünə, özü ilə məşğul olmaq olub, özü özünün təzkiyəsi ilə məşğul olub, amma İbrahim əleyhissalam büt sındırıb, İbrahim əleyhissalam orada atılıb, İbrahim ittəxədəllah, İbrahim xəlilə, filan filan İbrahim Əyyuba baxanda çox aktiv və fəal olub. Deməli, İbrahim Əyyub əleyhissalamdan nədir? Əfzəldir. Belə yanaşma, Quran ayəsi deyir ki, La nüfərriqu beynə əhədin min rusulihi. Allah elçiləri arasında biz nədir? Fərq qoymuruq. Bu rəsullar. Bir də var ənbiya. Rəsullar, deməli, ola bilsin bir nəfər desin ki, hə, rəsullar arasında fərq qoymuruq. Amma ümumi şəkildə Allah tərəfindən göndərilən nə ilçi varsa, Quran ayəsinin zahiridir ki, fərq qoymuruq. Deməli, Bəqərə surəsi 136, 285, Ali İmran 84. Da onu oxumuram, məzmun birdir. Allaha iman gətirən şəxs heç bir rəsulun arasında nə eləməlidir? Fərq qoymamalıdır ki, bu fəal olub, bu fəal olmayıb. Bu güclü olub, o zəif olub. Bunun ümməti var, onun ümməti yoxdur. Bu yaxşıdır, o ondan biraz aşağıdır və s. ilaqdır. Bu bir ayəmiz, deməli, salavat zikr edir. Allahumma salli ala Muhammed wa ali Muhammed. İndi ikinci növ ayəni oxuyuram. Bu bir növ ayələridir. Üç ədəd və iki ədəd də belə deyək də zahirdə o ayələrə zidd gələr. Mövzumuza aid olan hissəni oxuyuram. Bismillahirrahmanirrahim. Tilka rusul faddalna ba'dahum ala ba'd min. Bəzi rəsulları
bəzilərinə nisbətən biz nə etdik? Üstün yarattık. Tafdil, yəni üstün. Yəni belə deyək, İbrahim Əyyubdan nədir? Allah bir əfsər. Amma o ayədə nədir? Fərqi yoxdur. Bu bir ayə, bu rəsullar arasında, Allah buyurur ki, rəsullar arasında biri digərindən nə var? Əfzəl var. İndi ənbiyalar arasında da var. Çünki ənbiyalar onların nəbinin belə deyək də göndərilməsi rəsuldan fərqlidir. Rəsul kütlə üçün gələr. Amma nəbi isə nədir? Geniş kütlə üçün gəlməz. Deməli, İsra surəsi 55-ci ayədir. Allah Teala buyurur ki, Bismillahirrahmanirrahim وَرَبُّكَ أَعْلَمُ بِمَا فِي السَّمَوَاتِ وَرَبُّ Göylərdə, yerdə nə varsa Allah Teala xaliq olaraq onların hamısını daha yaxşı bilir. İndi mövzumuza aid olansın. وَلَقَدْ فَضَّلْنَا بَعْضَ النَّبِيِّينَ عَلَى بَعْضَ Bəzi nəbilərini birin digərinə neynəmişik? Üstün qərar vermişik. Deməli, bir qisim ayədə oxuduq ki, Allah bəzi rəsulları digərinə nisbətən üstün qərar verir və İsra surəsində də oxuduq ki, Allah Teala bəzi ənbiyanı digərinə neynir? Üstün qərar verir. Xülasə, ənbiya və mürsəlinin bəzisi və digərindən nədir? Əfzəl sayılır Quran ayəsinin hökmü. İndi, qeyd elədim, çətin sualın çətin cavabı. Həmən bu şübhə ki var, bu şübhə təzə şübhə deyil, adətən ateistlərin, imansızların, Quranı sevməyənin, Allaha, ahirətə, peyğəmbərlərə iman gətirməyənlərin dini vurmaq üçün, İslamı məhv eləmək üçün istifadə etdikləri bir güc və yaxud bir zərbə alətidir. İstifadə edirlər internetdə, orada, burada bir avam düşdü qabağına. Bu iki növ ayənə qoyur qabağına. Əvvəl sual soruşur. Quran Allah tərəfindəndir, yayıb görürsən, bəli. Quranda ayə varmı ki, belə bir ayə, əgər Quran Allahdan başqası tərəfindən nazil olsaydı, orada nə görərdisin? Xəta. İxtilaf. Ləvacətdun fi ixtilafən kəfirən. Quranda çoxlu ixtilaf görərdiniz, əgər Allah tərəfindən nazil olmasaydı. Allah tərəfindən deyil, Allah tərəfindən deyil. Müsəlman, mümin deyəcək nə? Quran Allah tərəfindəndir. Təbii ki, Quranda ziddiyyət yoxdur. Quranda bir ayə, digər ayəni təhzib eləmir. Bu müqəddimədən sonra ki, özün özünü saldın təliyə, qoyur ayəni qalığa, yaxşı, əgər madəm ziddiyyət yoxdursa, bir ayə, üç ayədə deyirsiniz ki, heç bir rəsul və ənbiyanın arasında fərq yoxdur, amma bir, iki, üç ayədə də deyirsiniz ki, bəzi ənbiya digərindən əfzəldir, fərqlidir. Və bəzi rəsullar da digərindən nədir? Fərqdir. Şübhə aydındır ya. Tamam. Bu Qurani kərimdə olan, belə deyək də, bilməyimiz vacib olan məsələlərdən biridir. Mövzunun cavabı. Burada iki növ cavab. Biri çox çətindir, onu fəqət işarə edirəm, izah eləməyə də belə deyim, ehtiyat elədim. Çünki özüm də çaşaram, başqalarını da çaşdıraram. Amma ikinci növ cavabsa, belə deyə də onu həzm eləmək mümkündür. Fəqət işarə edirəm o çətinə. Deməli, üsul elmində də bu istifadə olunur, fəlsəfədə də istifadə olunur. Qayda belədir. Ləvlâ əl-heysiyyət batalətil hikmə. Əgər heysiyyət olmasaydı, hikmət batil olardı. Heysiyyət bölünür iki yerə. Heysiyyət təlimiyyə və bir də var heysiyyət bir illət, bir də hökm.
Bölünür, bölünmələrə gedir. İndi təliliyə nədir, o birisi nədir, bu birisi nədir? Hərəsinin nə qədər izahı var ki, belə deyə də çaşıb qalar o, bir nəticə də çıxara bilməri, Qurana xidmət göstərmək əvəzinə zərbə vurmuş sayılır. Ona görə, yəni o el məhlidir, əgər iki nəfər, üç nəfər kimsə bu mövzuya girmək istəsə, bu ayələrin ziddiyyətini aradan qaldırmaq üçün heysiyyət məsələsinə neynə bilər, toxunub oradan cavabı götürüb bu ayələri həll eləyə bilər. Belə deyədə, bəzi alimlər misalı belə vurur ki, bir geyimin üst və iç rəngi kimi. Üst rəngindən məsələn bozdur, iç rəngindənsə məsələn göydür. Amma eyni geyim bir məsələn pencəkdir, zahiri onun məsələn boz rənglədir, batını sənədir, yaşıl rənglədir. Deyə bilərsən ki, bu pencək yaşıldır və deyə də bilərsən ki, bu pencək nədir? Bozdur. Çün hər iki rəng bu pencəyin müəyyən hissəsini əhatə edir. Yəni, bu pencəyin astarını qatdasaq, pencək nə rəngdədir? Yaşıl. Yəni, biz deyə bilmərik ki, yox, bu pencək bozdur. Bəs içindəki rəngi niyə hesab eləmirsən? O rəng deyil, o rəng bu pencəyin deyil. Yəni, onundur da, niyə bunu sən hesab eləmirsən, fəqət üstündəki rəngi hesab edirsən? Yəni, çevirdim, pencəyi çevirdim. İndi pencək nə rəngdədir? Pencək nə rəngdədir? Yaşıl. Amma onu çevirsəm üst tərəfinə olacaqla bozdur. Bax, belə xırdalıqlar var ortada, o təriflərlə bir yerdə misalları götürürlər və yaxud od və suyun qaynaması filan aləm qarışır bir-birinə, onunla o vaxtımızı almaya başımızı da ağrıdır. Keçək, həzm olması mümkün olan cavab. İndi diqqət edin. Deməli, bir qisim ayədə götürdük ki, Allah Teala buyurur ki, bəzi peyğəmbərləri, bəzi rəsulları birin digərinə üstün qərar vermişəm. Bəzi ayədə də gördük ki, fərq yoxdur. Cavab belədir. O ayə ki, o ayələr ki, bunun məzmununda Allah Teala buyurur ki, bəzi peyğəmbərlərin birin digərinə əfzəl qərar vermişəm, o qayıdır hara? Allahın özünü. Yəni, Allahın ixtiyarı var ki, Peyğəmbəri peyğəmbərdən üstün qərar versin, Rəsulu Rəsuldan üstün qərar versin, bir zamanı digərinə nisbətən üstün qərar versin, bir məkanı digər məkana nisbətən üstün qərar versin, hətta Allahın öz kəlamında bir surəni digər surədən neynir? Əfzəl qərar verir. Hətta girək ayələrin içinə bir ayəni bütün ayələrdən neynir? Üstün qərar verir. İndi misallar gətirir. Deməli, Cəfər ibn Əhməd el-Quminin Ghayat adında bir kitabı var. Qədim mühəddislərimizdəndir. Peyğəmbərimizdən hədis nəqlidir. Peyğəmbərimiz bir kişiyə deyir ki, Quranda ən əzəmətli ayə hansıdır? Həmən o kişi cavab verir ki, Allah və Rəsulu daha yaxşısın belə. Sualı Peyğəmbər bir iki dəfə təkrar edir, axırda özü cavab verir. Buyurur ki, Ə'zamu ayətin, ən əzəmətli ayə, Quran ayələri arasında ayət əl-kürsi. Ayət əl-kürsi. Yəni, Quranda surələr arasında, ayələr arasında ən fəzilətli ayə nədir? Ayət əl-kürsi. Deməli, bir ayə digər ayədən nədir? Əzəmətdir. Bu ayələr arasında. İndi gələr məsələn surədir. Səhih hədisdə gəlir ki, deməli, kim Fatihə surəsini oxuyar, elə bil ki, bütün Tövratı, İncili, Zəburi və Quranı oxumuş sayılır. Yəni, bir Fatihəni oxumaq, bu dörd kitabın dördündə nədir? Oxumağa bəhər. Başqa bir məsələ hədisdə.
Allah Teala nə Tövratda, nə İncildə, nə Zəburda, nə də ki Quranın digər hissələrində Fatihə kimi surə nazil etmir. Bu surənin surə kimi bütün müqəddəs kəlamlardan nə olmasıdır, əfzəl olmasıdır. Haris ibn Müğirə səhih sənəd hədisdə belə bir gözəl kəlam nəql edir. Deməli, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, hədis səhihdir. Atam dedi, yəni İmam Baqir əleyhissalam. Qul huvallahu əhəd yə'dilu sülsəl Qur'an. Bir qul huvallah, İxlas surəsini oxumaq, Quranın üçdə bir hissəsini oxumağa bərabərdir. Yəni, bir nəfər bir dəfə qul huvallahı oxusa, Quranı üç hissəyə böl, bir hissəsini nədir? Belə deyil, 10 cüzdür. 10 cüzü oxumuşa bərabərdir. 2 dəfə oxusa, 20 cüz, 3 dəfə oxusa, bütün Quranı oxumuş, savabın əldə eləyəcək. Bu, səhih hədisdə bir də eşitməliyimiz. Deməli, yenə bunu başqa bir rabi nəql edir. Yaqub ibn Şüeyb, Üsul Kafidədir bu hədis və hədis də səhiddir. Deməli, yenə İmam Cəfər Sadiq əleyhissalamla nəql edir. İmam buyurur ki, atam İmam Baqir belə deyərdir. Kana yəqul. Deməli, qul huvallah sülsül Qurandır. Qul yə əyyuhəl kafirun rub'ül Qurandır. Rub'ül yəni dörddədir. Deməli, Quranı dörd yerə biləcək, dörd dəfə Qul yə əyyuhəl kafirun oxunsa, bütün Quran nədir? Savabın şəxs əldə eləmiş olacaq. Və buna bənzər hədislər çoxdur. Kəlməmin qısası, Allah istəyər zamanı zamandan əfsəl qərar olsun, məsələn, Ramazan ayı. Nədir? Duada nə xeyir? Əfsəli şuhur. Şuhur şəhrin cəmdir, şəhr ay deməkdir. Ayların ən fəzilətlisidir. Yəni, fəzilətdə Rəcəb var, fəzilətdə Şəban var. Ramazan ayısə nədir? 11 ayın sultanı, 11 ayın ən fəzilətlisi. Hardan bildiyiniz? Sənə kim ixtiyar verir ki, bu ayı digər aydan üstün qərar verirsən? Heç yox, Allah özü deyir, biz də ona inirik, iman gətiririk. Rəsulunun vasitəsi ilə ya Quranda, ya da hədisdə bunları təlim olur. Allah eləyə bilər zamanı zamandan əfzəl qərar versin. Allah eləyə bilər məkanı məkandan neynəyə əfzəl qərar. Məsələn, Məkkə mükərrəmədir, Mədinə münəvvərədir. Deməli, bu münəvvərə olması, mükərrəmə olması hardan gəlir? Allah evin, məsələn, İndi evə görədir, Peyğəmbərə görədir, o soran işidir. Amma qərarı kim verir? Qərarı Allah verir ki, bura münəvvərədir, ora mükərrədir. Allah məkanı da, zamanı da, şəxsləri də, biri, məsələn, şəhid və alim. Peyğəmbər gəlirdi ki, midadil uləma, afdal mindimə şühədə. Alimin mürəkkəbi şəhidin qanından nədir? Həbsi. Alim oturub evdə, çayın içir, istiyi otaqda və rahat bir yerdə oturub, nəsə yazır. Şəhidsə soyğun qabağında, narahat yerdə, düşmən gülləsinin qarşısında, əziyyətin içində, o da mürəkkəb sahibidir, bu da mürəkkəb sahibidir, o da tarix yazır, bu da tarix yazır. Şəhid də tarix yazır öz mürəkkəbi ilə. Alim də tarix yazır öz mürəkkəbidir. Peyğəmbər gəlir, deyir ki, alimin mürəkkəbi, şəhidin mürəkkəbindən nədir? Əfsəldir. Və necə oldu, nə təhər oldu? Bizə dəxli yoxdur. Bizim böyükümüz var, bizim idarə eləyənimiz var, bizim rəhbərimiz var. Ahirətdə bizi cənnətə aparan Peyğəmbərimiz var. Şəfaətçi bir qapımız var. O deyir ki, belədir. Biz Peyğəmbəri müzakirə eləmirik. Peyğəmbər əmindir, Peyğəmbər sadiqdir, Peyğəmbər yalan danışmayır, Peyğəmbər öz ümmətinin xeyrini özündən nədir? Çox istəyir. Ümmətə görə, məsələn, müşrik, müşrikin özü. Allah Teala Quran-ı Kerimdə buyurur ki, müşriki nədir? Əgər şirk üstündə ölsə, onu bağışlamayacaq. Peyğəmbər isə müşrikdən nə edirdi?
tövbə diləyirdi. Allah Teala bir 70 dəfə də belə tövbə diləsən, mən onu bağışlamayacağım. Yəni özü tövbə eləyib qayıtmasa, Allah Teala onu bu şirk üstündə ölsə, həmin adam dünya aləmə xeyratı ilə kömək eləsə də belə, ona Allah Teala nə deyir? Bağışlamayacağım. Diqqət edin. Peyğəmbərimiz buyurub ki, məsələn, filan yer belədir, digərindən əfsəldir, filan ayə filan ayədən əfsəldir, filan surə filan surədən əfsəldir. Peyğəmbərimizin kəlməsi də qayıdır hara? Allahın izninə və rəsminə. Xülasətin kəlam. Allahın ixtiyarı var ki, nəyisə, nədənsə, neynəsin, əfsəl, qərar versin. İndi bu mövzumuzun birisidir, bunu unutmayın ki, o ayələrdə ki, Allah Teala deyir, rəsulları biri digərindən əfsəl qərar verdi və digər ayələ deyir, ənbiyanın bəzisi digərindən əfsəl qərar verdi, hikmətin biz bilmirik. Hikmətin biz bilmirik. Niyə görə? Məsələn, İsa, Musa, Ulul Əzmdəndir, amma məsələn, Əyyub, Ulul Əzmdən deyil. İsmail Ulul Əzmdən deyil, İshak Ulul Əzmdən deyil, Yaqub niyə? Niyə Allah Teala onlara məsələn Ulul Əzm məqamı verir? Və yaxud məsələn Əyyub nəbidir, amma Musa rəsuldur. Niyə o nəbidir, bu rəsuldur? O belə dedi irfani, fəlsəfi çıxarışların hamısını qoyub kənara, onlar iştihaddır. Amma bunun bir cavabı var ki, Allah özü li hikmətin, Allah bildiyi hikmətə görə bunu rəsul qərar verib, digərini nədir rəsul qərar verib. Bir cümlə bu hissəni bitirir. Allahın ixtiyarı var ki, kimisə neynəsin, əfsəl qərar versin, hansısa zamanı əfsəl qərar versin, hansısa məkanı neynəsin, əfsəl qərar versin. Niyə? Bilmir. Və bizə adiyyatı da yoxdur, üçün Allahın elmindədir, biz Allahın elminə qarşı bilməliyik. Bizə adiyyatı olan nədir? Ayə ayəni təkzib edir ya, bu qədər hələlik dayanır. Sonra gəlirik ikinci hissiyə. Deməli, bəzi rəsullar bəzisindən əfsəldir, Allahın yanında, Allahın ixtiyarında. Amma, bax, diqqət edin, tərcümələrdədir. İnsanları şübhəyə aparan, belə deyə, cümlələr. O tərcüməçilər orada bir lazımsız o qeydlər ki, mötərizədə gətirirlər, ha? Bax, belə yerlərdə qeyd lazımdır ki, ey müsəlman, ey oxucu, bax, burada ki, biz deyirik, peyğəmbərlər arasında fərq qoyuruq və digər ayədə peyğəmbərlərin biri digərindən üstündür, onun cavabı qısası məsələn belədir, qeydlər oralarda qoyulmalıdır. Deməli, qeyd necə olacaq? لَا نُفَرَقُ بَيْنَ اَحَدٍ مِنْ رُسُولِهِ O qayıdır bizə. Peyğəmbərlər arasında fərq qoyuruq, kim qoymur? Bəndən. Mükəlləflər. Peyğəmbərlərin biri digərindən əfsəldir, kimə qayıdır? Allaha. Peyğəmbərlər arasında fərq yoxdur, kimə qayıdır? Bən deyəm. Ola bilsin bir nəfər etiraz edəsin ki, özündən deyirsən, Quranı xilas eləmək üçün özündən söz deyirsən. Deyirəm, yox, özündən demir. Hələ Quran özü, özün neyir, təfsir eləyir. Salavat zikr eləyə Peyğəmbər. Allahumma salli ala Nisa surəsi 150-51-52 3 ayə diqqətlə izləyək ki, bütün mövzu bizə aydınlansın. Bismillahirrahmanirrahim İnnəl-ləzîne yəkfurunə billahi və rəsulihi O kəslər ki, Allah və rəsullarına neynəyirlər? Küfr edirlər. Və diqqət edin. Və yuridunə ən yufərriqu beynəllah və rəsulihi Allah və Rəsulu arasında təfriqə, yəni ayrılıq yaratmaq istəyirlər. Necə? وَيَقُولُونَ نُؤْمِنُوا بِبَعْضٍ
ve nekfuru bi ba'd. Bazılarına inanırız, bazılarına ne de inanmaz. İsa, Musa'ya inanırız ama Muhammed'e ne de? Allahumma salli ala Muhammed. İnanmırız. Böyle adamlar var ya yok. Var. İsa, Musa, İbrahim aleyhisselam. Enbiya-ı sabıkına inanır ama Peygamberimize inanmıyor. Diğer bir kütle İbrahim, Nuh, İsmail bütün peygamberlere inanır. İsa, Muhammed inanmıyor. Kur'an buyurur. Demeli nu'minu bi ba'd nekfur bi ba'd. Bazı insanlar var ki peygamberlerin bazısına inanır, bazısına ne de inanmaz. Ulaike humul kafirun hakka. Bu tarzda insanlar ne de kafirdiler. Ve a'tedna lil kafirine azaben muhina. Ve bu insanlar için har edici azab var cehennem. Şimdi dikkat edin, mevzunun hel. Vellezine amen. Ayenin evveli neydi o bursun? Vellezine kefer. İnnellezine yekfurune. O kesler ki küfür edin. Şimdi bu aya böyle başlayın. O kesler ki iman getir. Vellezine amen. Billahi ve Resulü. O bursa ayette Allah ve Resuluna küfür edin. Bu ayette Allah ve Resuluna neyleyen? İman getir. لَمْ يُفَرِّقُوا بَيْنَ اَحَدٍ مِنْهُمْ. Peygamberler arasında ne inemir? Fark koymur. Neden? Neden? O ayanı okudum da imandım. Bu peygamber mi ya yok? Bak dikkat edin, tercümeçiler sehve hardadır. Biz bazı peygamberleri diğerine nefsel karar verdik, bazı resulları diğerine nefsel karar verdik. Bu növ ayelere çatanda, demeli, biz peygamberler arasında fark koymuruz. Neden? Bak bu mötezde orada açılmalı. Allah özü birden nu'minu bi ba'd, nekfuru bi ba'd. Bazısına inanarız, bazısına ne deyir? İnanmarız. Bu küfür ehlinin. Ama iman ehli nedir? Bir hamsına inanır. Hamsına nedir? İnanır. İnanırım. Yani peygamberler arasında fark var, fazilette yok. Ayenin hiç o mevzuya dahli yok. Peygamber'e inanmasını peygamber diyor ki. Ve dikkat edin bir daha tezeden. Bak, inceliği de buradadır. Bu ayet açık aşkar diyor ki, bazı insanlar var ki, bazı peygamberlere inanır, bazı peygamberlere inanmaz. Allah Teala onu adlandırır, nüferrik, fark koymak, fergi var. İman getirenlerse ne diyor? Bir la nüferrik, fark koymuruk. Mevzu neden gelir? Mevzunun İman. İki ayenin onurla sütunu budur. Bu Resul diye Resul değil. İman getirmeyenler ne diyor? Bir bazısı Resul'dur, bazısı Resul değil. Məqsədi nədir? Deməli, dini məhv eləmək üçün, insanları azğınlığa aparmaq üçün və s. Amma iman gətirmiş şəxs nədir? Deyir ki, heç bir peyğəmbərimizə, İsa'ya, Musa'ya iman gətirməyə Nuh'a. Bu insanın hökmü nədir? Allah deyir ki, kafirdir, cəhənnəm. Bütün, mesela Müslümandır, Peygamberimizi kabul edilir, Musa Aleyhisselam'ı kabul edilir için çünkü Yahudiler ona çok inanır. Veya Yahudi Peygamberi. Eğer bu cahildirse kenara. Eğer bilirse, bu işi görürse hemen bu adam nedir? Kafirdir Kur'an ayetinde, Müslüman değil. Peygamberimize getirdiği imanın ona ne olmayacak? Xeyri olmayacak. Dəlil hardadır? Gələk, diqqət edin. Sən. Deməli, 105-ci ayə. Şüəra surəsi 105-ci ayə. Bismillahirrahmanirrahim.
كذبت قوم نوح المرسلين. İndi sual verilmiş. İlk mürsel peygamber kimdir? Amin. Nuh. Mürseller arasında ilk insanlara resul olarak gelen kimdir? Nuh. Ayete gelir ki kezzebet kavmu Nuhin el murselin. Murselin, murselun cem. Nuh'tan kabah, Nuh'un gövmü mürseller gelmişti İsa, Musa gibi mürsel peygamberler. Onları ne edeyimler? Tekzip edeyimler. İsa, Musa peygamberimiz, İbrahim ve Nuh. Birinci Nuh'tu. Mürseller Nuh'dan nedir? Sonra gel. Ama ayet diyor ki Nuh'un gövmü mürselleri ne edeyim? Tekzip edeyim. Nuh'dan kabak ve mürsel var idi ki onu da tekzip edeyim. Cevap. Bir mürseli tekzip eləmək, istər qabaqda gəldi, istər sonrada gəldi, onu neyləməkdir? Tekzip eləmək. Bütün təfsir alimlərinin rəyi bir. Nuhu tekzip eləmək, kimi tekzip eləməkdir? İbrahim. İbrahim'i tekzip eləmək, Musa. Musa'nı tekzip eləmək, İsa. İsa'nı tekzip eləmək, Peyğəmbərimizi. Yəni bir Peyğəmbəri tekzip elədimsə, Allah deyir, neyləmsən? Hamısını təkzib eləmişsən. Ama Nuh'dan qabaq mürsəl peyğəmbər nədir? Olmayıb. Allah deyir ki, birini təkzib elədin. Yaxşı, birinin təkzibi niyə hamısına belə sərayət edib keçsin? Bir cavab var. Çünki gətirdiyi kitabda eynidir. Gətirdiyi tohid də eynidir. Gətirdiyi nübüvvət də eynidir. Gətirdiyi maad da eynidir. Yəni, tohid, nübüvvət, məad bütün peyğəmbərlərdə nədir? Üsul-i din eynidir. Nuhun təkzibi hələ İsa'nın təkzibidir. Çünki üsul fərqli üsul-i din yoxdur. Aydın, bax buna da diqqət edin. Nuhun gövmü mürsəlləri təkzib edir, Nuhun gövmündə mürsəl olmayır. Hələ Nuh əleyhissalam ilk və onlar üçün sonuncu mürsəldir ki, onu neynirlər, təkzib edirlər. Bax, diqqət edin. Bax, mövzunun ələyəmini yığırıq bilir. Allah Quran-ı Kerimdə buyurur ki, rəsullar arasında fərq qoymaq dərəcələrdə deyil, onlara iman gətirməkdədir. Bir qisim insanlar özlərindən məsələ icad edirlər. Biz bəzi rəsullara iman gətiririk, bəzisinə nədir? İman gətirmək. Bu, Allahın xoşu gəlmədiyi, razı qalmadığı, yaratdıqları insanlardır. Amma bir qisim insanlar var ki, deyir, لَا نُفَرِّقُ بَيْنَ أَحَدْ مِنْ رُسُولِ Hələ ayədən sonra, elə bir, 50-51-ci də bunu, 52-də bunu neyləyir? Deyir ki, biz rəsullar arasında fərq qoymuruq. Dərəcədə yox, dərəcədə fərq var və o dərəcəni də kim qoyur? Allah qoyur. Biz fərq qoymuruq nədə? Allah özü ölkədirlə bir imandır. Biz özümüzdən niyə təzə tərcümə çıxarmalıyıq ki, fəzilətdə bunların arasında fərq yoxdur, səhvdir. Fəzilətdə aralarında fərq var, amma iman gətirməkdə, Quran özü deyir ki, iman gətirməkdə fərq qoymamalısan. Qoysun, nədir? Kafir. Sən tövbə əhli deyilsən. Nuhi, qövmü Nuh, heç İsa görməyib, Musa görməyib, həmən qovm. Onların da günahını onlar deyəcək, daşıyacaq ki, siz, məsələn, Nuh əleyhissalamın evladı və zövcəsinə belə bir sual veriləcək. Siz niyə mürsəlləri təkzib eləmişsiniz? Onlar cavab verəcək ki, axı biz bir mürsəl görmüşük. Nuhdan başqa heç kimi görməmişik. Bizə əlavə niyə görmədiyimiz şəxslərin təkzibi yüklənsin? Cavab gələcək ki, bir peyğəmbəri təkzib eləmək, bütün peyğəmbərləri eləməkdir, təkzib eləmək.
Bir daha kısaca, çünkü bir iki mətləb də var, onlar görmək cəmi olub, biraz da çətinləşir. Xülas, o ayələr ki deyir, bəzi peyğəmbərləri digərinə üstün qərar verdin, o qayıdır nədir? Allah. Allah da bəzi peyğəmbərlərə əfzəl qərar verib, bəzilərinə o fəziləti nədir verir. Amma peyğəmbərlər arasında fərq qoymuruq, o qayıdır hara? Bəndələr. Və nədə fərq qoymuruq? Ah, biz deyirik ki, Məhəmməd peyğəmbər əfzəlil ənbiyadır. İmandır. Peyğəmbərimiz peyğəmbərlərin hamısından əfzəl. Bəs necə fərq qoymursunuz? Deyirik ki, qardaş, sən özündən niyə tərcümə edirsən ki? Allah özü deyir ki, fərq qoymaq imandadır. İman gətirdikdə bu peyğəmbərdir, bu peyğəmbər deyil, belə bir şey eləsin, sən fərq qoydun. Amma desin ki, hamısı Allah tərəfindən gəlir və hər bir peyğəmbərə iman gətirmək vacibdir. Kəlməsi Allah kəlməsidir, insanları zülmətdən nura aparır və s. ilaxın imani mövzularla fərq qoyulmamalıdır. Fərq qoyan Allahdır. Nədir onun üçün? Əzabdır, mühim nədir? Hazırlamışam. İnşallah ki, aydın olar. Allah'a emrimizde selamlar fatih.